وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما وأصلح لنا شأننا كله وَلَا تَكِنَّا اِلَى اَنْفُسِنَا طَرْفَةَ عَيْنٍ Değerli, kıymetli zamaat, hürmetli büyükler, aziz kardeşler. Alemlerin Rabbi olan Allah'a sonsuz hamdü senalar olsun. Onun sonuncu peygamberi Muhammed sallallahu aleyhi ve selleme, onun ailesine, sahabelerine, ehli beytine ve kıyamet gününe dek onlara güzel şekilde tabi olanlara Allah'ın salavatı, salamı, xeyir duası bereketi olsun. Həmd olsun uca Allaha. Allah Teala bizleri gözəl, xeyirli məclisdə cəm edib topladı. Həqiqətən də Allahı zikr eləmək, onu xatırlayıb yada salmaq, onun dinini öyrənmək, uca Allahın ayələrin, Rasul sallallahu aleyhi ve sellemin hədislərin oxuyub öyrənmək Allah yanında ən dəyərli, ən əzəmətli əməllərdən sayılır. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem bizlere haber verir ki, eğer cennet bahçelerinin yanından geçseniz oradan faydalanın. Sahabeler sual verirler, ya Resulallah, nedir cennet bahçeleri? Allah Nebisi Muhammed sallallahu aleyhi ve sellem buyuruyor ki, elin meclisleri. Allah hatırlanan onun ayeleri, Resul sallallahu aleyhi ve sellemin hadisleri, alimlerin kalamları, nesiyetleri oxunan məclislər, elm məclisləri. Bu dünyadaki cennet bahçalarıdır. Allah Teala elm məclislərində oturup iştirak edilen insanların günahlarını bağışlayıp onları affedir. Mələkləri şahid getirerek söyleyir ki, mən onları bağışladım, onları affettim. Allah Teala elm məclislərində iştirak edilen şəxslər ilə səma əhlinin yanında övünü fəxr edir. Onların adlarını bir-bir çəkir. Səma əhlinin yanında elm öyrənən, elm üçün bir yerə toplaşan şəxslərin adlarını çəkir. Kim elm öyrənmək üçün gəlirsə, Allah Teala ona cənnətə gedən yolları asanlaşdırır. Allah Nəbisi Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, evindən elm öyrənmək üçün çıxıb gələn şəxsin ayağının altına mələklər, qanadların razılıq əlaməti olaraq sərirlər. Mələklər, qanadların razılıq əlaməti olaraq sərirlər. Ona görə bizlər hər birimiz sevinməli və fərəhlənməliyik ki, Allah Teala bizi nəyə müvəffəq etdi? Bu da hamısı Allahın fəziləti və rəhməti sayəsindədir. Qul bi fadlillahi və bi rəhmətihi. De bunlar hamısı Allahın fəziləti və rəhməti sayəsindədir. Fəbizəlikə fəlyafrahu. Elə sevinən insan qoy buna sevinsin. Huwa khayrun mimma yajma'un. Bu onun bütün günü məşğul olduğu digər işlər hamısından daha xeyirlidir. Hamımız artık bu günün sonundayıq. Bu günümüzü tamamladıq. İş işlədik, ruzu qazandıq, ailə, digər dünya və onun üzərində olan işlərə vaxtımızı ayırdıq. Topladığımızı topladıq, yığdığımızı yığdıq. Amma nə qədər toplasaq, nə qədər yığsaq da burada toplayıb, yığdığıb faydalandığımızdan daha xeyirli olmayacaq. Ən xeyirlisi məhz buradadır. Ən xeyirli insanın toplayacağı buradadır. Əziz cəmaat, bugün danışmaq istədiyim mövzu salih əməllərin qəbul olunmasının əlaməti haqqındadır. Hansı ki, böyük qardaşımız Ümrə ziyarətindən gəlib, gedib Məscidül Haramda olub, Kəbəni tavaf edib, Səfa və Mərvə təpələr arasında səy eləyib, Allah Teala'nın əzəmətli bir ibadətini yerinə yetirib gəlib. Bu, böyük bir xoşbəxtçilikdir. Hamıya nəsib olmur. Rahmanın qonaqlarıdır həccə ümrəyə gedənlər. Allah Teala onları özünün qonaqları adlandırır. Əgər onlar dua eləsə, onların duasını qəbul eləyərəm, onların olsa istədiklərini onlara verirəm. İnsan da ömründə bilməlidir ki, ən gözəl, ən yaxşı həyatı elə onun orada Allah'a ibadətdə keçirmiş olduğu həyatdır. Mübarək torpaqlarda, orada qılınan bir namaz 100 min namaz deməkdir.
Orada insan Kabe'nin tavaf ediyende attığı her adıma Allah 10 sevap yazır. Onun 10 günahını silir. Onu 10 derece uzaldır. Ümre, növbəti ümreye kadar arada olan günahları affedip bağışlayır. Kasıbçılığı aparır. İnsana zenginliği, xoşbəxtçilik getirir. Onun günahlarını əf etdirir. Lakin insan elə əməllər var ki, onlara riayet etdikcə həmin o ümrəsinin, həccinin, ümumiyyətlə orucunun savabların qoruyub saxlamış olur. Əsas qaya budur. Əməldən sonra mən nələrə diqqət etməliyəm ki, o əməlimin savabı qorunub qalsın. O qazandığı mükafatlar, xeyirlər məhv olub getməsin. Müminlərin əmiri Əli ibn Əbi Talibdən, Həzrəti Əlidən soruşurlar ki, Allah ondan razı olsun. Mən necə bilə bilərəm ki, mənim Ramazan ayında tutduğum oruc məndən qəbul olub? Əli ibn Əbi Talib, müminlərin əmiri, ən ilimli sahabələrdən olur, Allah ondan razı olsun. Deyir ki, bax Ramazandan sonraki halına və əhvalına. Əgər Ramazandan sonra halın və əhvalı müsbətə doğru dəyişibsə, Ramazandan çıxandan sonra yenə o Ramazandakı abu havanı qoruyub saxlayırsan, biraz da üzərinə əlavə edirsənsə, demək o oruc, o Ramazan məktəbi səndən qəbul olub. Amma əgər Ramazan qutarandan sonra yenə adi əvvəlki həyatına qayıdırsansa, yenə günahlara qarşı səhlənkar, ibadətlərə tənbəllik edirsənsə, demək o orucların qəbul olunmayıb səndən. Həc ümrə də belədir. Yəni insan həcdən ümrədən gələndən sonra əgər əhvalı daha da düzəlirsə, yaxşılaşır, demək o ibadətlər ondan qəbul olur. Allah da olan mükafatını verib. Amma yoxsa gələndən sonra yenə də ibadətlərdə səhlənkarlıq, haramlara qarşı həddə aşmaq, demək o əməllərin təhlükə altına sarar. Bax, məhz bugün danışmaq istədiyim mövzudur ki, insanın əməllərinin qəbul olunmağının əlamətləri. Sələflər, o salih insanlar çox əməl eləməyə baxmazlarmış. Əsas diqqət edib baxarlarmış ki, əməlim məndən qəbul olundu ya yox. Əməlim məndən Allah yanında qəbul olundu ya yox. Əmələ baxmazlarmış. Çünki hamı əməl eləyir. Önəmli olan əməl etmək deyir. Önəmli olan əməlin səndən qəbul olmaqdır. Ən birinci Allah ilə ixlaslı və səmimi olmaq. Gördüyün bütün işlərdə, danışdığın sözlərdə, etdiyin əməllərdə, baxdığın baxışlarda, astığın qulaqlarda, hərəkət etdiyin əldə, atdığın addımda, xülasə, bütün həyatında, istər dünya işlərində, istər ahirət ibadət işlərində, Allah ilə ixlaslı olmaq, səmimi olmaq, bunların hamısını Allah üçün yerinə yetirmək. İxlas, insandan ibadətin qəbul olunmağında ən birinci səbəbdir. Ən birinci Allah Taala insandan ixlaslı olmağı ondan tələb edir. Uca Allah buyurur, Ələ lillahi dinul xalis. Xalis, qəbul olunan ibadət Allah üçün olan ibadətdir. Əsas Allah subhanahu taala ibadətlərdən xalis Allah üçün olanın qəbul edir. Və mə umiru illə liya'budullaha muhlisina lehu dinə hunəfə. Allah taala insanlara həniflər kimi əməlləri ancaq Allah üçün etməyi əmr edib. Həniflər Allah üçün ibadət edən, Allah üçün yaşayıb həyatların, ömürlərin keçirdən xalis ixlası insanlar olub. Allah Taala da bizlərə o həniflər kimi, əsl ixlası, muhlis, sadiq insanlar kimi əməllərimizi Allah üçün etməyimizi buyurur. Fa'budillahə muhlisan lehuddin. Dini ibadəti Allaha ixlaslı olaraq et. Əsas budur. Yoxsa əgər insan nə qədər yorulursa yorulsun, nə qədər əziyyət çəkirsə çəksin, gecələri namaza durur, gündüzləri oruç tutur, amma Allah üçün döyürsə, kiməsə göstərmək, kiməsə eşitmək, yaxud da dünyəvi bir məqsəd mənfəət əldə eləməkdirsə, ona heç bir faydası olmayacaq. Baxın, sizə bir hədis oxuyum. Allah Rasulü Muhammed s.ə.v. deyir ki, qiyamət günü ən birinci bu üç şəxs haqqı hesab olunacaq. Ən birinci bu üç şəxs haqqı hesab olunacaq. Ən birinci gətiriləcək imkanlı biri. Allah Taala ondan bildiyi halda soruşacaq ki, sənə dünyada mal mülk verildi. Bunu neynədin?
O da deyəcək ki, mən o malı xarcladım sənin yolunda. Verdiyim malı xarcladım sənin yolunda. Ona deyiləcək ki, sən yalan danışırsan. Sən ona görə xarcladın ki, desinlər ki, nə açıq adamdır. Nə səxavətli adamdır. O arzuladığın sənə dünyada ikən deyildi, əmr eləyəcək ki, uca Allah atın onu cəhənnəmə. Sonra ikinci bir şəxs, qüvvəli, güclü, ona deyiləcək ki, sənə verilən bu qüvvə gücü ilə dünyada neynədin? Ona deyəcək ki, ya Rabbi, sənin yolunda döyüşdüm, sənin yolunda vuruşdum. Ona deyiləcək ki, yalan danışırsan. Sən ona görə döyüşdün, vuruşdun ki, desinlər, nə güclü adamdır, nə pəhləvan adamdır, qəhrəman adı almaqsın. O ad da sənə dünyada verildi, çünki dünyəvi adlar üçün eləyirdi bunu, atın cəhənnəmə. Sonra üçüncü gələcək, alim, elm verilmiş şəxs. Ona deyiləcək ki, Allahın vermiş olduğu bu elmdən sən dünyada neynədin? O da deyəcək ki, ya Rabbi, bəs elmi öyrəndim ki, cəmaatı öyrəndim, faydalandırım. Ona deyiləcək ki, sən yalan deyirsən. Sən elmi ona görə öyrənib öyrədirdin ki, desinlər, nə savadlı adamdır, nə müəllim, nə alim adamdır. O da deyildi sənə dünyada. Atın onu cəhənnəmə. Bax, bu qədər mühümdür, dəyərli qardaşlar. Ona görə gördüyün hər bir işdə daima Allah üçün, Allah üçün etmək. Əməlin böyüklüyü, kiçikliyi bir əhəmmiyyə kəsb eləmir. Biri gətirər, 100 kilo xurma verər, amma eşitdirmək, göstərmək üçün. Faydası olmaz. Əksinə ona günah yazılar. Haram bir iş gördüyünə görə. Çünki kiməsə nəsə eşitdirmə, göstərmə haram da axı. Amma biri gətirər, bir dənə xurmasının parasını Allah yolunda verər. Para xurma. O xurma onu cəhənnəm əzabından qoruyar, xilas edir. Ona görə Allah ilə ixlaslı olmaq. Allah Teala buyurur ki, həqiqətən də Allah ancaq ixlaslılardan qəbul edir. Ancaq səmimi qəlbdən eləyənlərə. Sonra dəyərli cəmaat, insanın demək, əməli ilə övünüb fəxr eləməməsi. Əməli ilə övünüb fəxr eləyib ucub, yəni o özünü yekə görmək, özünü kimdənsə üstün saymaq olmamalıdır. Yəni sən onsuz da bu əməlləri yerinə yetirmək üçün yaranmışsan. Aydındır. Yəni, nə üçün qıldığın namazla kimdənsə özü üstün görürsən, nə üçün həcə ümrəyə gedib gəlməyinlə kimdənsə özünü üstün görürsən, sən onsuz da bunun üçün yaranmışdın da. Allah Teala deyir ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları mənə ibadət etmək üçün yaratmışam. Özünü doğru deyir ki, kimdənsə mən üstün görəm. Həsən-ül Basri, rahiməhullah, məşhur tabiinlərdən imam, o özündən bir yaşlı insan görənə deyərmiş ki, bu kimdirsə, məndən neçə il qabaq Allaha ibadətdədir. Yaxşı işlər görür. Özündən yaşca balaca görəndə deyərmiş ki, bu kimdirsə neçə ildir məndən az günah edir. Baxın, deyərli qardaşlar, ona görə onlar, Allah Teala onlardan razı qaldı. Ona görə onlar xeyirli nəsillərdir. Dəyərli cəmahat, əməlin qəbul olunma əlamətlərindən biri də insanın qəlbində əməlimin qəbul olunub olunmamağı ilə əlaqəli qorxu keçirməsi. Yəni, qorxu keçirməsi, görəsən mənim əməlim məndən qəbul oldu ya yox. Yəni, bu qorxunu keçirmək əslində yaxşı şeydir. Əgər o qorxun ardınca sən yaxşı salih əməllər etməyə davam edirsənsə. Məsələn, sənə qəlbinə narahatçılıq gəlir. Görəsən, bugün gecə qıldığım namazları məndən qəbul oldu mu? Etdiyim həcc və ümrə məndən qəbul oldu, narahatçılıq gəlir. Bu narahatçılıq zamanı əgər sən qalxsan, məsələn, açıb Quran oxusan, məsələn, zikr eləyib dua eləsən, bir Allahın sevdiyi razı qaldığı əməl görsən, yəni o halqa, o zinciri qoparmasan, sənə xeyri faydası vardır. Sənə xeyri faydası vardır. Möminlərin arası Ayşə radiyallahu anhə deyir ki, mən Allah Rasulü s.ə.v.lə bu ayə haqqında soruşdum. وَالَّذ۪ينَ يُؤْتُونَ مَا آتَوْ وَقُلُوبُهُمْ وَجِلَتُمْ Onlar bizim onlara verdiyimizdən Allah yolunda verirlər, amma qəlbləri qorxu içərisindədir. Yəni, məsələn, mən kiməsə xurma verirəm, elə deyirəm. Bunu mənə kim verib? Allah verib. Allah Teala deyir ki, onlar mənim onlara verdiyimdən Allah yolunda verirlər. Amma qəlbləri qorxu içərisindədir. Ki, görəsən, qəbul oldu ya yox? Ey Allahın Rəsulu, bu ayə içki içənlər, oğurluq eləyənlər haqqında mı nazil olub? Ayşə anamız soruşur. Allah Rəsulu sələsən deyir ki, xeyr, ey Sıddiq kişinin qızı Sıddiq. Yəni, ey Əbu Bakırın qızı Ayşə, xeyr, bu oğurluq eləyənlər içki içənlər haqqında nazil olunmayıb. Bu ayə nazil olub,
oruç tutanlar, namaz kılanlar, sedaka verenler, ama korkanlar ki göresen benden kabul olundu ya yok. Göresen benden kabul olundu ya yok. Bundan sonra başlayıp yine hayır işler görmeye de yarışanlar. Aydın'da yine de hayır işler görmeye devam eleyenler. Nize ki Allah subhanahu ta'ala buyurur ki اُولَٰئِكَ يُسَارِعُونَ فِي الْخَيْرَاتِ وَهُمْ لَنَا خَاشِعُونَ. Onlar yaxşı işler görmeye birbirlerine yarışırdılar ama bizden korkurdular. Müminin kalbi daima ümit ve korku arasında gidip gelmeli. Mesela ben bugün gün orta namazımı kıldım. Aydın'dı. Ben artık asır namazımı fikirleşmeliyim. Asır namazımı kıldım. Artık məğrib namazımı fikirləşməliyəm. Aydındır. Bu fikirləşməyin özü, o namazı qəlbdən keçirməyin özü, baxın faydasına sənin günahlarını bağışlayır, Allah yana dərəcələrini artırır və səni cəhənnəm odundan xilas edib cənnətə qoyur. Görürsünüz, məğribi qıldıq, elə deyirmi? İşa ilə maraqlandım, işa namazına, nə vaxtdır? Meçidə gidib gəlinmi, cəmaat namazına zadım. Yəni, beyin o ilə məşğuldur. Zöhürü qılıb, qutarıb, asırı fikirləşir. Asırı qılıb, qutarıb, Məğribi fikirləşir, aydındır. Bir dəvə sədəqə verdi, bir manat, yəni fikirləşir ki, bir dənə manatım olsa da Allahım yetir, o da verim. Qəlb ancaq və ancaq ibadətlə. Bu göstərir ki, o kişinin əməlləri ondan qəbul olur. Yəni, həmişə etmiş olduğu əməlləri qəbul olur ki, yenə də o yaxşı əməl haqqında fikirləşir, aydındır. Əməli qəbul olunmayan insan yaxşı əməl haqqında fikirləşə bilməz. Əgər bir insan helə tey ibadət haqqında fikirləşirsə, yaxşı xeyir əməlləri haqqında, bil ki, onun keçmişdə etdiyi ibadətlər ondan qəbul olub. Dəyərli cəmaat, Allaha ibadət və itaətdə sabit qalmaq. Ayşə anamız deyir ki, Allah Rasulü s.ə.v-in ən çox sevmiş olduğu əməl az olsa da davamlı olan əməlləriydi. Və bu, Allaha da ən sevimli olan əməldir. Allah Rasulü s.ə.v. deyir ki, Əhabbul əməli iləllahi ədvamuha və inqallə. Allaha ən sevimli olan əməllər az olsa da davamlı olan əməllərdir. Yəni, azdır mı? Ne inək? Amma davamlı bunun üzərində ol. Məsələn, adı duha namazı. İş hər gün qıl, iki rükət olsa hər gün qıl. Gecə namazı. Aydındır, qalq, süb namazına bir beş deyəqə qabaq. İki rükət olsa qıl. Aydındır. Yəni, bir gün 11 rüşət qılıb, sabah qılmayasınızsa, bu yaxşı aldır. Az olsun, davamlı olsun. Aydındır. Sədəqə hər gün ver. 1 manat da olsa, 50 qəpik də olsa ver. Bugün 100 manat verib, sonra 10 gün verməyəsənsə, bil ki, Allaha ən sevimli olan hər gün olsun, amma 50 qəpik olsun. Amma hər gün olsun. Bax, o dəyərli cəmaat olduqca mühümdür və Allaha ən sevimli olan əməl. Ondan sonra dəyərli cəmaat, insanın yaxşı əməllər etməyə müvəffəq olması, bil ki, Allah Taala sənə namaz qılmağı nəsib edirsə, demək o namazları o səndən qəbul eləmək istəyir deyə onu sənə nəsib edib. Bil ki, Allah səni Ramazan ayına çıxardıbsa, Allah bizi Ramazan ayına yetişdirsin, artıq 4 ayımız qalıb, bil ki, Allah səni o aya çatdırıbsa, demək səni İbadətləri səndən qəbul etmək istəyir. Yetər ki, sən addım at. Səni Allah ümrəyə aparırsa, Məkkəyə, Mədiniyə, demək səndən yaxşı əməl görmək istəyir. Sən istəyir ki, yaxşı işlər görəsən. Və bu, dəyərli qardaşlarım, onu göstərir ki, Allah Taala o əməli, o insanlar qəbul etmək istəyir və əməlin qəbul olma əlamətləridir bunlar. Sonra əməlin qəbul olma əlaməti insanın ibadəti sevməsi, qəlbində ona qarşı məhəbbət olması, bir də günah olan bir şeyə nifrət eləməsi və qəlbində onu bəyənməməsi. Baxın, Allah təala buyurur ki, وَلَكِنَّ اللّٰهَ حَبَّبَ اِلَيْكُمُ الْا۪يمَانَ وَزَيَّنَهُ ف۪ي قُلُوبِكُمْ O imanı, o İslamı, o namazı, o orucu, o zəkatı, o ümrəni, o həcci sənə sevdirən və onu qəlbində zənginləşdirən Allahdır. Aydındır, gör ümrən adı çəkilə necə olur, ümrə ziyarəti, ümrə ziyarəti. Hamı gedməyənlər deyir Allah nəsib, gedənlər də deyir Allah nəsib eləsin, aydındır. Gedib gələn yenə gedmək, deyir, onu sən sevdirən Allahdır. Və eləcə də, küfrə qarşı, asiliyə qarşı, məsələn, içkidi bəyənmirsən, oğurluq adı çəkilə üçün Allah məndən uzaq eləsin oğurluğu, yalan danışmaq istəmirsən, heç günah da, qaçırsan. Bil ki, onu qəlbində günahlara qarşı nifrət vaydan da Allahdır. Yəni, heç nəyi özündən bilmə. Özündən nə isə sayma. Sənə o yaxşılığı verən Allah olduğu üçün, o yaxşı ibadətlərə müvəffəq edən Allahdır, günahdan çəkindirən də odur. Yəni, bəzən insan görsən ki, mənəm, mənəm, mən belə oldum, məndə bu vaydı. Xeyr, Allah-u Teala əgər səni müvəffəq eləməsə, heç lə ilə illə Allah deyə bilmərsən.
Heç Subhanallah deyənmərsən. Heç namazda, qiyamda dayanırıq, düz, dayana bilmərik. Bu bədəni ayaq üstə saxlayan kimdir, qardaşlar? Allah Subhanallah. Hamımız ayaq üstə dayanaq və dünyadakı 7 milyard insan. Onların hamısını ayaq üstə dimdik saxlayan Allahdır. Onlar əyilmək istəyəndə, onlara əyilməyində köməklik edən Allahdır. Bax, əyilirik ya ruşuya. Bizə Allah əyidir. Bax, əslində bu bədən dayana bilməz. Sən o ruşuda saxlayan Allahdır. Subhanallah. Əlimizi uzadırıq, ha. Oradan o fındığı qozu götürməyə. Vallahi, onu uzatdıran sənə Allahdır. Onu götürtməyə müvəffəq edən Allahdır. Sonra onu qaytartır, qoyursan ağza, yeyirsən, həzmə, hamısını Allah edir, dəyərli qardaşlar. O ruşudan qalmaq istəyirsən, ha, səni qaldıran Allahdır. Hamısı Allah Subhanahu ve teşaune illa en yeşa Allah Rabbul alamin. Alemler Rabbi Allah istemedicə. Siz heç dinləyən bərsiz. Hamısı insan bilməlidir ki, mən alemlərin Rabbi olan Allahınam. Məni müvəffəq eləyən, odur yaxşı görə xeyirləmələrə, eləcə də məni günahdan və asirdən saxlayan odur. Və elə imanın da ən yüksək nöqtəsi budur. Yəni özündən yox, hər şeyi Allahdan bilmək. Bütün xeyrlərə, bütün faydalar. Allah məni müvəffəq elədi. Allah məni sevdi. Allah məni seçdi. Bu gün mən burdayam, bu gün mən oruç tuturam, bu gün mən mescidə gedib gəlirəm. Yəni görürsən ki, adam mescidə gedib gəlməklə övünür. Niyə övünürsən ki? Onsuz da sən mescidə gedib gəlməklə mükəlləfsən. Elə deyirəm, boynunda borcundur. Aydındır və unutma ki, sənə o mescidə aparıb gətirən Allahdır. O imkanı verən. Yaxşı, o yaxşı təkəbbürlənmə necə olur? Ən birinci şeyi İnsanın ora gedib gəlməyi özündən bilməsi, sonra gedib gəlməyən insanlara nəsiyyət eləmək əvəzinə, dərd sərinə maraqlanmaq əvəzinə lağlağa eləməsi. Filan kəs niyə süpə gəlmədi, işiyə gəlmədi, aydındır və s. Nə bilirsən, qardaş, niyə gəlmədi? Salihlərdən biri gecə namaza qalxır, oğlu ilə bir yerdə. Uşaq namazlandan sonra baxır pəncərdən, deyir, ay ata, bizim evimizin işığından başqa, Heç bir evin işığı yanmır. Yəni, bizdən başqa gecə namazda duran yoxdur. Deyir, oğlum, deyir, onlar yatmağı ilə heç bir günah qazanmadılar. Çünki gecə namazı, nafilə namazı, qılsın, suab var, qılmasın, günah yoxdur. Amma sən onların danışmağına, sən artıq günah qazandın. Aydındır. Yəni, mescidə oturub, mescidə gəlməyənlərdən danışırsan da bilgi günahdır. Müslüm Məmmət gəlməyəm, namazın çıxandan sonra, Məmmət telefon ləqası, yox, qolunu at, Məmmət nöş gəlməmsən. Qəfər nöş gəlməmiş. Maraqlanmaq bir axsaqqal kimi, bir qardaş kimi nə olar? Amma yoxsa filan kəs gəlmədi, mən gəldim, mən belədim, yox. Yəni, sizə bir şey danışım. Yəni, insan əməlin necə gizlətməlidir? Nə olursa olsun, necə günahların gizlədirsə o şəkildə. Heç birimiz səmiri günahlarımızı heç kim bilsin, hə? Bunda əməli ödəyirilir ki, heç kim bilməsin. Heç kim onun sən tərəfdən olduğu çətin məsələdir. Lakin Allahın asanlaşdırdığı şəxs üçün asandı. Dəyərli qardaşlar, sonra bilməyimizdə fayda var ki, yenə əməlin qəbul olma əlamətlərindən biri də insanda təqva olmalıdır. Yəni Allah qorxusu. Çünki Allah ancaq Allahdan qorxanlardan qəbul edir. Təqva əhlindən. Yəni Allahın əmrlərini yerinə yetirib, qadağalarından çəkinən insanlardan qəbul edir. Və buna olduqca fikir vermək lazımdır. Təqva nə deməkdir? Təqva yəni Quran və sünnənə əməl etmək, aza, Allahın verdiyinə qani olmaq, aydındır, ahirət diyarı üçün hazırlaşmaq. Təqva nə deməkdir? Təqva özünü heç kimdən üstün görmək. Bir də tövsiyəm axırıncı olaraq budur ki, daima insanın istiğfara davamlı olması, Allahdan bağışlanma istəməsi. Baxın, namaz kimi bir ibadətin axırında nə deyilir ki, qutaran kimi? Əstəğfirullah, əstəğfirullah, əstəğfirullah. Aydın da Allahdan bu, çünki, ya Rabbi, niyə görə bunu deyir? Halbuki namaz qururdu, elə deyirmi? İçki içmürdük, qumar oynamurduq, namazıydıq. Nə üçün namaz qutaranda üçün üç dəfə istəğfir? Yəni, Allahım, namazımızda nəsə naqisi, səhv olubsa onları məndən keç qutar. Bağışlar. Həd, thümmə əfidu min həythu əfədən nəsu, sonra deyir insanların gəldiyi yerə siz də gəlir, fəstəğfirullah, Allahdan bağışlanma istəyir. Görsən, yəni, ola bilsin o ibadətində, o gəlişində bir səhv oldu. Allahdan bağışlanma istəyir. Və daima dilin istiğfarda olması, Allahım məni bağışla, Allahım məni əff et. Yəni, səhabələr nəsə bir əməl eləyəndən sonra qəlbləri narahatçılığa düşürür, görəsən qəbul olundu ya yox,
Ve onda rahatsızlık kime gelirse deyir ki, dur gedek, indi başka bir əməlliyək ki, bu əməlimiz bizdən qəbul olsun. Az əvvəl qıldığımız namaz bizdən qəbul olsun. Ve daima bunun bilincində ve bunun düşüncəsində olmaq. Heç vaxt insan arxayın olunmalıdır. Ta ki, rahatsızlık nə vaxt olacaq? Ayağımızı cənnətə qoyanda. Ayağımızı cənnətə qoyanda İmam Əhməddən soruşurlar ki, rahatsızlıq nə vaxt? Nə vaxt biz rahat olacaq? Deyir, ayağımızı cənnətə qoyanda. Bu dünya narahatçılıq olacaq. İmtihanlı, sıxıntı olacaq. Qəbirdə narahatçılıq, sıxıntı, imtihanlı. Hayır ki, Allahın üzrünə dayana, sırat körpüsündən ki, hamısında imtihan. Bircə ayağımızı cənnətə qoyandan sonra Allah bizi cənnət əhli eləsin. Əbədi xoşbəxtçilik. Əbədi nimətlər və əbədi yaxşı həyat. Allah Teala bizləri müvəffəq eləsin. Uca Allah bu gözəl məclisi qəbul eləsin. Allah Teala dayımızın ümrəsin, həccin qəbul eləsin. Yenidən ona nəsib eləsin. Həmçinin getməyənlərə də nəsib eləsin. Və gedənlərə yerə getməyi nəsib eləsin. Allah Subhanahu Teala dua eləyirəm ki, səyən məşkuran və zənbən məğfuran və umratən məqbulətən. Allah Teala səyini şükür eləsin, günahlarını bağışlasın, ümrəni səndən قابل يتسن. وصلى الله على نبينا محمد وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين.